hem gidip başlama provokalarından. Akşi bir de dəqiqə saxla, bir de dəqiqə saxlayın, mən keçim buradan. O biri de keçirəcəm. Yolla sen sol, hiç kim saxlamır. Ne insansız adamlar var. Kırmızı ışık yoktu burada. Kırmızı ışık yoktu. Salam. Salam. Abi bir tane maşını saklamış ki ben yolu atlayayım o yüzden. Salam bir. O bay men çekti. Salam. Akşi bize de saklayayım ben keçim bana gir yolu o yüzden. Bu. Ne tarafa? Berdi de bir tane belirleyin ama hadi saklayırlar. Yolun önünü keçek ana. Kamaza bak hele. Tutatlı kalacağım burada. Karazlar. Salam. Abi bir tane saklamıyor. Ne insafsız adamlar. Akşi bize dəqiqə saxla mən keçirim kişi. Bir dəqiqə saxlayın. Taşı məni vursa da neresi de mən keçdirəyim. Yol vermişsiniz keçer. Nətərsiniz. Neyini siz nətərə? Yol da vermişsiniz. Keçdim az sən de. Bir saniye maşını saxlamaqla dünya dağılmıyor aşağıda. Bir dəqiqə yolu saxlamaqla dünya dağılmayacaq. Adam bir saxlayır deyir, keç ondan sonra deyir ki bir nəsədən əl belə eləyirəm, bir əl də saxlamam. Belə yanı bir dəqiqə. Mən yolu keçim, ondan sonra sən maşını sür.